izleyicilerimiz. İndi sizə Instagram səhifəsində storieslərdə tərpənən şəkillərin, yəni gif şəkilləri necə yerləşdirmək lazımdır, onu göstərmək istəyirəm. Məsəl üçün, mən stories yerləşdirmək istəyirəm. Daxil oluram öz Instagram səhifəmə. Düzdür. Instagram səhifəmə daxil oldum. Mən ora stories yerləşdirmək istəyirəm. Bunun üçün, bax, bura basıram. Görürsünüz, de burada. Aha. Gördünüz, bura bastım. Yuxarıda belə bir fotoaparat şəkli çıxır. Ona basıram. Buna bastıqda mən hansı şəkli yerləşdirmək istəyirəm GIF. Onu götürmək istəyirəm. Hansı şəkli tərpənən şəkil eləmək istəyirəm, onu götürmək istəyirəm. Məsəl üçün, bu bleski götürək. Gördünüz bu bleski. Bu bleskin üstündə, yəni tərpənən şəkili yerləşdirmək istəyirəm. Daxil oluram. Görürsünüz hara? Bura. Yuxarıda gördünüz. Bura. Daxil olduqdan sonra GIF sözü gördünüz. Burada GIF sözü var. Baxın burada. Bura daxil oluram. Aha, bura daxil oldum. Və dodaq boyasına ait nəsə bir şey axtarmaq istəyirəm. Poisk yerində yazıram. Dələqub. Rus hərflərindən. Lap Rus hərfləri olmasın. İngiliz hərflərlə yaza bilərsiniz. Prosta. İndi mən dələqub sözünü yazdım. Aha, dodaq boyasına uyğun. Görürsünüz bu gedir qəşəyə bu dodaq boyasına uyğundur. Bunu lap belə böyürək. Aha, bura qoyaq. Düz doğru yaxşı görsənmir, amma harasa qoya bilərik də. Belə yerləşdirdik və buradan baxın, əgər hansısa başqa bir şey xoşunuza gəlirsə, onu arada seçə bilərsiniz, görürsünüz. Aha, bu dodaq boyasında bir səhifə burada. Aha. Bunu belə qoyaq. Bunlar italyan bleskləridir və bunlar üçün Instagramda stories yerləşdirəndə belə tərpənən şəkilləri qeyd etdim. Və nəsə bir şey yazmaq istəyiriksə burada. Görürsünüz burada hara yazırıq. Bura A hərfi var burada gördünüz. Bunun üstünə basırıq. Aha. Nəsə bir söz yazaq. İtalyan dizaynerindən dodaq boyaları. İtalyan dizaynerindən. Ha. Dodaq boyaları. Dodaq parlatıcıları. Tıcılar Azərbaycan dilində yazdım. Görürsünüz, indi bunun rəngini dəyişmək istəyirəm. Üstünə basıram. Məsəl üçün bu rəng istəyirəm. Görürsünüz. O, malina rəngi. Qeyd elədim. Amma məsəl, bunun xoşum gəlmədi bu rəqəmlə hərflərin dayanışığından. Üstünə basıram. Belə qıraqda gördünüz bu belə bir şey açıldı. Üstünə basanda böyürdə. Baxın, bu oxda bunu harası çəkirəm, böylə, böyüdüb balacalaşdıra bilərəm rəqəmləri, baxın, hərfləri, belə elədim. Bunu da tərpədə bilirəm yazıları da. Hecalanma düz getmədi, ona görə belə düzəltdim, dəyişdim, belə qoydum. Hətta Stories-də mən silkada qeyd edə bilirəm. Yəni silka nə deməkdir? Link nədir? Qeydiyyat linkimi, öz qeydiyyat linkimi yerləşdirə bilirəm. Yuxarıda görürsünüz babı. Bu deyir ki, hansı link istəyirsən, ora yerləşdir. Mən də onun üstə belə basıram. Silkana sayt gördünüz, babı buranı basmalıyım. Silkana sayt bastım. Və bura öz qeydiyyat linkimi yerləşdirməliyim. Mənim qeydiyyat linkim. Nə istəyirsiniz? Hansı link istəyirsiniz yerləşdirə bilərsiniz. Mən qeydiyyat linkimi axtarıram burada. Gəlib mənim qeydiyyat linkim harada var. Mən də buferdə qoyuram qalır. Görürsünüz mənim qeydiyyat linkimdir. Baxın bu. Oho, getdi qeydiyyat linkim. Bir də təzədən axtarıram bufer. Clipboard. Buradan aşağıda olacaq mənim qeydiyyat linkim. Axtarım, çünki kopyalayıb saxlamışam. Aha.
Bunu da bastım. Bu feden gitti. Yani kim benim sayfama girse bu mahsullardan şekle bakıp benim sayfamdan qeydiyyatdan keçmək istese aşağıdan burada görsənmir məndə, ama başkasının öz sayfasına girende aşağıda görsənir ki üstüne basanda qeydiyyat olunur. Yani o həmin o qeydiyyat yeri var, burada olacak. Burada olacak. Aha. Bunu böyle görsünüz, vaşı story sözünü bastım. Aha. Getdi mənim storiesime. Başka bir şekilde de koymak olar. Başka bir şekil. Burada olmalıydı mən de. Arena tatilinin şekli. Götürək bak bunu. Bu aksiyonu. Aha, bu Belaruslar üçündür. Ona göre bu aksiyonu Belaruslar için koymuram. Görək başka ne şekil tapıram. Yani buradan şekil tapıp ya həmin şekillerden stories düzeltmek olar. Aha, aktaraq. 8 Mart Qadınlar Günü münasibətilə çoxlu şəkillər atılıb bizə. Ona görə bu şəkillər telefonda çox yer tutub. Aha, mən isə Renata ətrinin şəklini çəkmək istəyirdim, şəklini götürmək istəyirdim. Həmin şəkli tərpənən bir şəkil düzəltmək istəyirdim. Onu sizə göstərmək üçün. Gələk Renatanı tapaq. Ne kadar şekil var benim telefonumda. Eğer Renat olmasın bu aksiyon. Gitti aksiyon. Hansa bir aksiyon koymak istedim. Hiç olmaz. Olsun Belaruslar için aksiyon. Görsünüz Renat'ı. Burada yine sılka koymak istedim. Yukarıda basıram bunu. Hava buraya basıram. Görsünüz. Sılka koyacağım yine oraya. Qeydiyyat için. Fair clipboard. Bunu da aşağıdan getireceğim. Böyle. Aha, mənim öz qeydiyyat sılkam koydum. Kimse qeydiyyata düşmek istese aşağıda basacak, qeydiyyata düşecek. Ben onu size göstereceğim. Hatta ki nece görsənir. Ben burada bastım bura. GIF aktarmayacağım burada. Mesta. Belarus olduğuna göre oraya. Mesta Minsk seçirəm. Görək Minsk. Avropa Minsk. Gördünüz. Bunu elədim. Keçirdim bura. İndi isə mən ne göstermek istedim size? Bura bir ətir şekli koymak istedim. Veya parfüm. Yazıram bura parfüm. Ne yazıramsa ona uygun şekil çıxır. Bize burada parfüm şekli lazımdı. Parfümlerden de görsənir ki bunlar başka şirketlerin parfümüdür. Ona göre onu reklam eləmirəm. Veya burada görsünüz bu. Burada parmak bu. Veya bulum yazabilirim. Bulum çiçek demektir. Yine. Bunu pozdu. Buraya yazaq. Bulum. Renata dokusu kırmızılı da görsünüz. Bunu buraya koymak olarak teşekkür ederim. Bunları size gösterdim. Tərpənən şəkillər bak belə qoyulur. Yani orada yazılır ve getirir qoyulur. Buradan seçirsiniz. Ya kimisə qeyd eləmək istəyirsiniz buradan. Fabirlik, baxaq, fabirlik, xəyalən qeyd edək, görək. Fabirlik, çıxır, yox, çıxmır. Aha, burada yox, qeydiyyatı var burada, upaminan sözünüzdə yazırıq. Fabirlik, mən xəyalən kodunu gördüm, bayaqları burada fabirlik. Ve çıxacaq mı? Həmin bizim indi aktardığım xəyalənin bura bir şəklini tapmalıyam burada. Tapa bilsem eğer. Çünkü fabrik ile sayfa hattan artık çoktu. Ama bu sayfada. Bunu qeydelerdim. Burada kaldırdım yukarı. Yani özü için baksın. Yani sılka da qeydelerdim.
Məkan da qeyd elədim. Minsk, Avropa qeyd elədim. Görürsünüz. Və xəyalən də qeyd elədim. Fabrik Azərbaycan. Güllər də qoydum. İndi bunu paylaşmaq istəyirəm. Hətta mən buraya məsələn başqa güllər də qoya bilərdim. Yəni nə istəyirsiniz onları yerləşdirə bilərsiniz. Və vaşa istori sözünün üstünə basırsınız belə. Aha, getdi. Gördünüz. Bunu məndən Xəyali xanım istəmişdi ki, necə düzəltmək olur. Şəkillər. Hı, bu hələ paylaşır orada. Yəni hələ ki yüklənir demək istədim. Bunu da mən düzəltmişəm. Görürsünüz, burada registrasiya sözü var. Privizat. Buradan basanda mənim səhifəmdən kimsə qeydiyyatdan keçəcək. İndi mən burada başqa səhifəyə girirəm. Instagram səhifəmə. Özümün Instagram səhifəmdir. Fabrik Azərbaycan. Aha. Daxil olun burada. Oradan öz səhifəmə baxacağım. İndi buradan baxıram. Könül Məmmədova səhifəsini görək burada. Tərpənən şəkillər. Necə görsənir? Görsünüz, bu görsənir. Bu da görsənir. Bu da görsənir. Burada. Görsün, mən bayaq gedim ki, linki koymuşam ki, oradan qeydiyyata keçmək istəyən qeydiyyatdan keçsin. Aşağıda görsünüz, burada yeşiyor sözü var. Gördünüz burada. Evet. Bismillah. Burada başka bir. Bu işiyor sözü görürsünüz. Bunu göstermek istedim size. İşiyonu bastınız. Gelip düşür. Bak böyle bir sayfa açılır. Ben linki koyduğuma göre o sayfadan qeydiyyatdan geçenler benim strukturuma qeydiyyata düşecekler. Yani her öz danılarını burada qeyd edilir. Burada benim adım yoktu. Familiyam yoktu. Qeydiyyat nömrəm yoktu. Ama Sılka benim olduğuma göre buradan qeydiyyatdan düşənlər, bak burada yazılıb görürsünüz burada. Onlar hamısı mənim strukturuma qeydiyyata düşəcəklər. Yenə köçdü buradan. Yenə göstərdim sizə. Yəni xeyirli uğurlu olsun. Mən indi buradan sizə göstərdim. Suallarınızı yazıb verə bilərsiniz.